1700-cü illər Avropanın maarifçilik dövrü hesab olunur. 1700-cü illərdə intibah dövründən çıxmış, elm və idraki yenidən kəşf etmiş və bütün bunların cəmiyyətin daha çox inkişafı ilə baş verdiyini görmüşdük. 1700-cü illərin bitməsi və 1800-cü illərin başlaması ilə sənaye inqilabı da başlamışdı. Bu dövrdə insan ağlının daimi inkişafının şahidi olan insanlardan bəziləri deyirdi ki, İnsanlıq inkişaf etməyə davam edəcək. O qədər inkişaf edəcək ki, bir gün yoxsulluq da aradan qalxacaq. Biz müharibələrdən və hər cür çəkişmələrdən uzaq, mükəmməl, utopik sivilizasiyaya çevriləcəyik. Bu dövrdə doğrudan da əhəmiyyətli irəliləyişlər əldə olunmuşdu. Hətta sənaye inqilabı başladıqdan sonra əldə olunan irəliləyişlər daha da gözə çarpan idi. Ancaq 1700-cü illərin sonlarında hər kəs bu qədər nikbin deyildi. O qədər də nikbin olmayan insanlar sırasında məşhurlardan biri də Thomas Malthus idi. Budur, Thomas Malthus. Elə Malthusun özündən bir stat gətirəcəyəm. Stat. Əhali prinsipi haqqında adlı essesindəndir. Əhalinin gücü yer kürəsinin insanları həyat üçün zəruri vasitələrlə təmin edə bilmə gücündən üstündür. Ona görə də vaxtından əvvəl ölüm bu və ya digər formada mütləq bəşər övladını gəlib tapacaq. Necə də ruhlandırıcı ifadədir, bəşəriyyətin qüsurları depopulyasiyasının bacarıqlı və fəal köməkçiləridir. Onlar nəhəng məhvedici ordunun sələfləridir və çox zaman bu qorxulu işi öz əlləri ilə bitirirlər. Ancaq onlar bu müharibədə məğlub olsalar, xəstəliklər mövsümü, epidemiyalar, vəba kimi ölümcül yoluxucu xəstəliklər irəliləyərək minlərlə və on minlərlə insanı yer üzündən silir. Əgər hələ də tam müvəffəqiyyət əldə olunmayıbsa, qarşısı alınmaz böyük bir qıtlıq arxadan gizlicə yaxınlaşır və güclü bir zərbə ilə əhali sayını dünyadakı qida ehtiyatının miqdarı ilə bərabərləşdirir. Bu stat elə də ruhlandırıcı deyil. Lakin Thomas Malthusun ümumi fikri bundan ibarət idi. O, inkişafın insanlar bir növ utopik bir sivilizasiyaya çatana qədər əbədi davam edəcəyini düşünən optimist insanlarla eyni dövrdə yaşanmışdı. Lakin Thomas Malthusa görə, əgər insanlar çoxala və əhali sayını artıra bilirsə, onları dayandırmaq mümkün deyil. O, bu nöqtəyi nəzərdən düşünürdü. Gəlin, oxu ilə göstərək. Deyək ki, bu əhalidir. İndi isə ikinci oxu çəkək. Bu da vaxtdır. Onun fikrinə əsasən, həmin vaxta kimi reallıqda gördüyü hər şey bu fikri dəstəkləyirdi. Əgər insanların kifayət qədər qidası və vaxtı olarsa, onlar əhali artıracaq sayda çoxalmağa davam edəcəklər. Yəni, onun fikrincə, əhali davamlı olaraq çoxalacaq. Əhali özü-özünü təmin edə bilməyəcək. Torpağın həqiqi məhsuldarlığı bütün bu insanları doyurmağa bəs edən kalorilər istehsal edə bilməyəcək. Hala gələnə qədər əhali artımı davam edəcək. Malthus, yer kürəsinin təmin edə biləcəyi həqiqi qida miqdarına əsaslanan təbii bir yuxarı həddin olduğunu düşünürdü. Deyək ki, bu yaxşısı. Bunu başqa bir rəngdə çəkək. Aha, Malthusa görə müəyyən bir yuxarı hədd mövcuddur və bu həddə çatana kimi bəşəriyyətin nöqsanları ortaya çıxacaq. Əgər bunlar insanların ölümünə səbəb olmazsa, onda epidemiyalar, yoluxucu xəstəliklər, vəba və həmçinin aclıq buna səbəb olacaq. Həqiqətən də insanlar aclıqdan ölür. Malthus bildirmişdi ki, bu səviyyəyə çatdıqda insanlar yaxşı məhsul əldə etdikləri üçün özlərini rahat hiss edirlər və sürətlə çoxalırlar. Lakin heç gözləmədikləri bir anda keyfiyyətsiz məhsul əldə etsələr, bu onlar arasında ehtiyatlar üstündə çəkişmələrə və müharibələrə səbəb olar. Yaxud əhali sıx olduğu üçün vəba xəstəliyi yaranır. Daha sonra nəhəng bir depopulyasiyaya dalğası əmələ gəlir. Beləcə, bu xətt bu həddin ətrafında gah aşağı, gah yuxarı gedib gəlir. Bəzi insanlar bunu Malthus həddi adlandırır. Bu, sadəcə olaraq əhalinin özü-özünü təmin edə bildiyini göstərən həddi. Thomas Malthus bəzi sahələrdə, xüsusilə də kənd təsərrüfatında texnoloji inkişafa nail olduğunu qəbul edirdi. Texnoloji inkişaf baş verdikdə, bu xətt yuxarı qalxırdı. O, yaşadığı müddət ərzində bu xəttin yuxarı doğru hərəkət etdiyinə şahid olmuşdu. Lakin Malthusun fikrincə bu xətt nə qədər yuxarı qalxsa da əhali tarazlığı bərpa edəcək və nəticədə bu Malthus həddinə çatacaq. Sonra isə Malthusun haqqında danışdığı o qədər də nikbin olmayan
Həmin hadisələr eyni ilə təkrarlanacaq. Yəqin aranızda Thomas Malthusun çox bədbin olduğunu düşünənlər var. O tamamilə haqsız idi. Baxın, görün nə baş verib. Hal-hazırda planetimizdə çoxlu qida var. İndiyə kimi kənd təsərrüfatı sahəsində çoxsaylı inqilablar baş verib. Malthusdan sonraki son 200 ildə, yəni 1800-cü illərin əvvəllərindən bəri qida miqdarı əhali sayını ötüb keçməyi bacarmışdır. Yəni, buradakı xətt əhali sayını bildirən xəttə nisbətən daha çox sürətlə yuxarı qalxmaqdadır. İndiki dövrdə dünyada adam başına düşən kalori miqdarı istənilən tarixi dövrdəki kalori miqdarı ilə müqayisədə daha çoxdur. Bu o demək deyil ki, Thomas Malthus yanılırdı. O sadəcə olaraq həmin həddə çatmaq mövzusuna bir qədər pessimist yanaşırdı. Əhalinin çoxalma imkanı varsa çoxalacaq, fikrində isə ola bilər ki, bir qədər yanılıb. O deyirdi ki, İnsanlar kifayət qədər qida və vaxta sahib dilərsə çoxalacaqlar. Müasir inkişaf etmiş xalqlarda müşahidə edilən vəziyyəti bu məsələyə yaxşı arqument kimi gətirmək olar. Dünya Bankının təqdim etdiyi bu xətti qrafik bir sıra müasir inkişaf etmiş xalqların əhali artımını göstərir. ABŞ-da bu artımın xeyli aşağı olduğunu görürük, ancaq yenə də pozitivdir. 0,5%-dən yuxarıdır. Bütün dataları birləşdirdikdə bu faiz bir qədər də yüksəlir. Lakin Yaponiya və Almaniyaya baxsaq, artım faizinin mənfi olduğunu görə bilərik. Bu iki ölkədə xüsusilə də Yaponiyada immigrantların sayı ABŞ-la müqayisədə aşağıdır. Yaponiya və Almaniyada ölkəyə gəlib gedənləri deyil, yalnız əhalinin özünü nəzərə aldıqda əhali artımı mənfidir. Demək ki, bu ölkələrdəki vəziyyət Thomas Malthusun fikirlərində haqsız olduğunun ya da tamamilə haqlı olmadığının sübutudur. O, kifayət qədər zəngin və təhsilli bir cəmiyyətin üzvlərinin sadəcə dünya əhalisinin sayını artırmaq ya da istədikləri qədər uşaq sahibi olmaq yerinə öz zamanlarını başqa hər hansısa bir işə sərf edə biləcəklərini hesaba qatmamışdı. Qida məhsuldarlığının göstərən bu xəttin əhali sayını göstərən xəttə nisbətən həmişə daha sürətlə yuxarı qalxıb qalxmayacağını isə zaman göstərəcək. Bəlkə də bir gün bütün dünya əhalisi kifayət qədər inkişaf edəcək və yüksək əhali artımı dayanacaq. Bəlkə onlarda da Yaponiya və ya Almaniyadakı vəziyyət yaranacaq. Bunların baş verib verməyəcəyini də zaman göstərəcək. Savadlılıq səviyyəsi yüksəldikcə həqiqətən də dünya əhali artımı dayanır. Ona görə də əhali sayının Malthus həddini aşıb keçmək kimi bir şansı yoxdur. İstədim sizin Malthusun ideyaları ilə tanış edim ki, bundan sonra siz şənliklərə gedəndə söhbət etmək üçün mövzu tapmaq daha asan olsun. Malthus həddinə ən yaxın olan ölkələrdən biri kimi Bangladeşi misal göstərmək olar. Bangladeş əhali sıxlığı ən yüksək olan ölkələrdən biridir. Hər bir kvadrat kilometrə 900 insan düşür. Daha yaxşı təsəvvür edə bilməyiniz üçün deyə bilərəm ki, bu göstərici ABŞ-dakı əhali sıxlığından 30 dəfə çoxdur. ABŞ-dakı hər bir insanı götürüb 30 nəfərə çevirsəniz, bu sizdə Bangladeşin əhalisinin nə qədər sıx olduğu barəsində bir fikir oyadar. Ehtimal ki, Bangladeşin mümbit torpaqlarının da əhalisinin sıxlığında müəyyən dərəcədə rolu var. Qang deltasının böyük hissəsi ölkə ərazisində yerləşir. Buna baxmayaraq, Bangladeşlilər keçmişdə qıtlıqlarla üzləşiblər. Artıq bunları geridə qoysalar da, daşqın və ehtiyatlarla bağlı əsas problemlər hələ də qalmaqdadır. Lakin ümid edirəm ki, onlar əyrinin üzərində qalmağı bacaracaqlar.